Axşamınız xeyir olsun, dəyərli dostlar. Hər birinizi xoş gördük. Azadlıq qəzetinin canlı yayınında mən Natiq Ədilov və bu gün mənim qonağım canlı yayında Milli Şuranın sədri Professor Cəmil Həsənlidir. Cəmil bəylə biz ölkədə baş verən ictimai, siyasi vəziyyəti müzakirə edəcəyik və dərbaşdan xatırladım ki, bizim bu yayın Azadlıq qəzetinin YouTube və Facebook səhifəsində paralel şəkildə yayımlanır. Sizin imkanınız var ki, hər iki yerdə burada aparılan müzakirələrlə bağlı fikirlərinizi, şərhlərinizi, suallarınızı yazasınız. Mən də onları maksimum çalışdırıb, ümumiləşdirib həm söhbətimi ünvanlayacağam və çox xahiş edirəm ki, yayımı əgər bəyənəcəksinizsə öz dostlarınızla Facebook səhifələrinizdə paylaşasınız. Cəmil müəllim, xoş gördük, axşamınız xeyir olsun. Hoş gördün Atik Bey. Cəmil müəllim, uzun müddətli biz həm söhbət ola bilmirik. Mən bilirəm ki, bu məsafədə amma siz bir çox suallara cavab veribsiniz gündəmlə bağlı, amma mən istərdim ki, Azadlıq qəzetinin və bizim bu yayımların izləyiciləri vasitəsilə də o suallara cavab verək. Ona görə hansısa suallar təkrar olarsa, bunu üzrlü sayın. Lütfen buyurun. Tekrar bilgin anasıdır. Təbii. Cəmil müəllim, mən istərdim ki, bu 19-u yanvardan sonra ölkədə yaranan yeni ictimai siyasi vəziyyətlə bağlı bir dəyərləndirmə edək. Mən xatırlayıram ki, hələ ötən ilin axırlarında biz 2008-ə yekun vurarkən siz dediniz ki, gələn il 2009-cu il, biz 2018-də mənəvi cəhətdən bu rejimi məğlub etdik. 2019 siyasi məğlubiyyət ili olacaq və doğrudan da ayın 19-undan, yəni il başlar başlamaz ölkədə yeni bir siyasi vəziyyət yarandı. Mən müxalifətin vəzifələrinə və görəcəyi işlərə toxunacağam bu kontekstdə. Amma bir şey sizdən öyrənmək istəyirəm. 19-undan sonra nə qədər dansalar da Azərbaycan hakimiyyətində bir çalxalanma dəyişikliyi var. Prezident, dövlət başçısı müxtəlif xalq kütlələrindən görüş keçirdir, nə bilim, müxtəlif şikayətləri qəbul edir, birbaşa şikayətləri, mədəniyyət xadimləri və s. Mən öyrənmək istəyirəm ki, Cəmil müəllim, bunlar doğrudan mı ölkədəki vəziyyətdən xəbərsiz idilər, yoxsa insanlarımızın, vətəndaşlarımızın bu dərəcədə etiraz ruhu olduğunu artıq unutmuşdular? Oradan başlamaq istəyirəm əvvəlcə. Bilirsiniz Natiq Bey, bu hakimiyet represif bir hakimiyetti ve zaman zaman ülke içerisinde, hususuyla 2013. yılından çok ağır represiyalar hayata geçirilmişti ve çok maraqlıdır ki, Azerbaycan'da neft gelirleri arttıkça ülkeye büyük neft pulları geldikçe represiyalarda derinleşmişti ve sertleşmişti. Bunun en başlıca mənası ondan ibaret idi ki, halk bu neft gelirlerinin nece bölünmesi, nece paylanması, nece xərclənməsinə müdaxilə etməməli. Xalqa bir sədəqə kimi bir şeyler verilirdi. O da xalqın çok küçük bir hissəsinə. Sədəqə kimi verilirdi. Məsələn, 60 dollar, 70 dollar, 80 dollar civarında simvolik bir əmək haqqı verilirdi və qalan o neft gəlirlərinin böyük bir hissəsi korrupsiyaya yem olurdu. Azərbaycan hökumətinin əsas iş prinsipi nədən ibarət idi? Kim onun bu idarəçilik formasına etiraz edirdisə represiyalara məruz qalırdı. Bir anlığa diqqət yetir. Ölkə içərisində azad və müxalifət mətbuatı niyə susduruldu? Çünki həmin mətbuat bu barədə yazırdı. Ölkə daxilində vətəndaş cəmiyyəti niyə şumlandı? Çünki az çox vətəndaş cəmiyyəti ölkənin içərisindəki bu eybəcərliklərə ictimai qiymət verirdi. Ölkənin içərisində devletin resurslarından sui istifadə ederek muhalif siyasi partiyalar niye sert represiye məruz kalırdı? Hakimiyyətin bu öz başınalığına etiraz eden olmasın, müqavimət göstərən olmasın. Yani Azerbaycan hakimiyyəti tam bu fikirdeydi ki, onun azğınlığına müqavimət göstərəcək bir güc qalmayıb, bir qüvvə qalmayıbdır. Ona görə də o istənilən korrupsiya əməlinə gedirdi, xalqla hesablaşmırdı, xalqa yuxarıdan aşağı baxırdı, xalqa kölə kimi baxırdı. Hərçəndir ki, qədim Romada
o kölələrin saxlanması üçün ayrılan vəsaitlər Əliyev rejiminin ayırdığı vəsaitlərdən kifayət qədər çox idi və bu istehsalı təmin etməkdən ötürü kölələrə doyun qarına bir şeylər verirdilər ki, o istehsalı təmin edə bilsin. Onun diz çökdürdüyü, onun məzlumlaşdırdığı xalq meydanda öz iradəsini ortaya qoydu. Hakimiyyəti narahat edən nə idi? Hakimiyyəti narahat edən zaman-zaman Milli Şuranın o meydanda keçirdiyi tanış sifətlər deyildi. Hakimiyyəti narahat edən tanış olmayan sifətlərdir və gözlənilməz, yəni hakimiyyətin gözləmədiyi halda meydana həddindən çox insanlar gəlmişdi. Öz iradələrin ortaya qoymuşdular. Hakimiyyətin repressiya siyasəti üzərində qələbə nümayiş elətdirmişdilər. 19 yanvar qorxu xofunun götürüldüyü və xalq iradəsinin ifadəsi günü idi və yeri gəlmişkən mən bir məsələni də demək istəyirəm ki, Natiq bəy, 19 yanvarın xofu orada iştirak edənlərin sayından daha böyük idi. Yəni, nə mənada can mənim? O mənada ki, onun doğurduğu siyasi nəticələr. Yəni, 19 yanvar bu proseslərin hara gedəcəyini təxmin edirdi. Aynen. Yəni, bu prosesin artan xətlə gedəcəyi, xalqın narazı olduğun açıq-aşkar ortaya qoyurdu və bu narazılığın Əliyev rejiminin taleyi üçün hansı acınacaqlı bir vəziyyət doğuracağını hakimiyyət anlamağa başladı və onun bu qədər tələsik əl-ayağa düşməsi təxmin demək olar ki, 19 yanvardan sonra hər gün hakimiyyət nə isə etməyə çalışır. Amma bunlar yetərlidirmi? Yəni, dünən 600 min adam 130 manat, 128 manat əmək haqqı alırdı. Bu günləri onların aldığı əmək haqqlarının miqdarı, həcmi 180 manata qaldırıb. Əlinə almadığı o 50 manatın qisasın qiyməti bahalaşdırmaqla onun əlindən alır. Yəni, faktiki olaraq adamlar hələ o 180 manatlıq əmək haqqını almayıblar. Bəli. Amma artan qiymətlərin bədəlin, yəni əllərinə almadığı o artımı bu günləri ciblərindən o qiymət artımına xərcləyirlər. Və əlbəttə, Azərbaycan hakimiyyəti ki, mən məsələnin daha çox mənəvi tərəfinə ağırlığı salmaq istəyirəm və sizinlə 18-ci ildə olan söhbətimizin də məzmunu və mahiyyəti ondan ibarət idi ki, Azərbaycan hakimiyyətinin bütün vücudu tam ortadadır. Ortada oldu, yəni 18-ci ilə qədər aparılan iş hakimiyyətin mahiyyətinin açılmasında, onun oğru, kriminal mahiyyətinin açılmasında, rüşvətxor və monopolist mahiyyətinin açılmasında, ölkəni
bu vəziyyətə məhz Əliyev olan təbliğat ölkədən xaricdə sizlərin, Qənimət Zahidin, Sevinc Osman qızının, Tural bəyin, Orduxan bəyin, Meydan TV-nin apardığı və digər ayrı-ayrı blogerlərin apardığı o təbliğat əsaslı rol oynadı. Yəni son illər Azərbaycan hakimiyyətinin korrupsiya əməlləri ki açıldı, yeri gəlmişkən bu əməllərin açılmasında Xədicə xanımın da iştirakçısı olduğu Beynəlxalq Jurnalist Araşdırma Qurumunun böyük rolu oldu. Bu offshore hesabların aşkarlanması, oğurluq vəsaitlərin hansı yollarla offshorelara gedib çıxması və bu prosesin içərisində xüsusi olaraq ölkənin müdafiə xərclərinin oğurlanması kimi rüsvayçı faktların aşkarlanması Əliyev rejimin xalqın gözündə tamamilə nüfuzdan saldı və onun antimilli bir rejim olduğunu ortaya qoydu. Yəni, əgər bir hakimiyyət Müdafiə Nazirliyinin vəsaitlərin London və digər offshorelara daşıyıb aparırsa, ərazisi işğal altında olan əskəri zabiti səngərdə yatan bir ölkədə bundan böyük vətənə xəyanət hadisəsi ola bilməz. Yəni, bu həqiqətlər ki, ortaya çıxdı, ona görə də Əliyev rejimi mənəvi cəhətdən tam iflasa uğradı. Mən yeri gəlmişkən bu prosesdə İlham Əliyevin özünün də törətdiyi bəzi şeyləri demək istəyirəm. Bilirsən, hər bir hakimiyyətin faciəsi onun Cümhuriyyətlərində nə baş verir? Həm Gürcüstanda, həm Ermənistanda prezident hakimiyyətinin səlahiyyətləri məhdudlaşdırılır. Və bir sıra hallarda hətta prezident hakimiyyəti nominal xarakter daşıyır, əvəzində parlamentlərin idarəçilik funksiyaları artırılır. Yəni, xalqın idarəçilikdə iştirak etmək imkanları artırılır. Və o Ermənistan-Gürcüstanla müqayisədə biz tamamilə tərsinə əks bir prosesin şahidi oluruq. Azərbaycanda parlamentin rolu sıfıra endirilir.
parlament ironiyə çevrilir. Onun ölkənin siyasi inzibati idarəçiliyində hər hansı bir funksiyası, rolu qalmır. Hətta 95-ci il konstitusiyasında deputatın geri çağırılma mexanizmi olmadığı halda son referendumda deməli İlham Əliyev özünün ailə hakimiyyəti üçün parlamentdən ehtimal ola biləcək hər hansı bir təhlükəni sıfıra endirmək üçün bu mexanizmi tətbiq edir. Yəni kim biraz özünü yaxşı aparmazsa, artıq onun geri çağırılma mexanizmi tam deməli yeni dəyişikliklərdə oturulub. Bu parlamentin zərərsizləşdirilməsi. Zərərsiz. Və funksional olaraq onun işsizləşdirilməsi, dişsizləşdirilməsi prosesi idi. Hərçənd ki, İlham Əliyevin öz parlamenti idi və orada onun üçün hər hansı bir təhlükə yox idi, amma eyni zamanda deyək ki, axıra qədər etibad da yox idi. Birdən 19 yanvar kimi bir hadisələr baş verəndə həmin parlament özünü necə aparacaq? Bax, bütün bu məsələlər deməli Azərbaycanla onunla qonşu olan cümhuriyyətlər arasında ciddi fərqliliklərin meydana çıxdığını göstərdi. Biz zaman zaman demişik ki, ölkədə seçkilik, idarəçilik formasını genişləndirmək lazımdır. Biz zaman zaman demişik ki, ölkədə hakimiyyətlər xalqın iradəsinə söykənməlidir. Və xalqın iradəsinə söykənməyən hakimiyyətlər özlərində fəlakətə aparırlar, bu ölkəni də fəlakətə aparırlar. Yəni, bir ölkənin prezident seçkilərində əgər o seçkini müşahidə etmək mandatına sahib yeganə beynəlxalq qurum elan eləyirsə ki, Azərbaycanda prezident seçkiləri xalqın iradəsini ifadə etməyib, xalqın onun iradəsini ifadə etməyən bir seçkinin nəticələrinə qarşı mübarizə aparmaq və onu öz həyatından, ölkənin idarəçiliyindən kənarlaşdırmaq haqqı var. 19 yanvar onun başlanğıc məqamı idi. Təşəkkür edirəm. Cəmil müəllim, deməli mən başqa bir müsahibəmizi xatırlayıram. O səhv eləmirəmsə fevralın ilk günlərində idi. Siz orada bəyan elədiniz ki, növbəti mitingin şüarları və tələbləri arasında əhalinin bu problemli kreditlərlə bağlı məsələsi öndə olacaq və sizə keçirməyə razılaşdırmaq verməsələr də o mitingi, mən hesab edirəm ki, Milli Şura o mitinginin nəticəsini görə bildi. Yəni, insanlarımız da gördü ki, sizlərin qaldırdığınız o problem tam yox, əlbəttə ki, qismən həllini tapdı. Bu baxımdan yəni bir çox məsələlər ki, var idi sizlər tərəfindən qaldırıldı. Sosial müavinətlər olsun, əmək haqlar olsun. Hökumət o istiqamətdə müəyyən işlər görmək istəyir. Ən azı görüntü verir. Amma bir tərəfdən də cəmiyyətin inatkarlığıyla bunu cəmiyyətə təqdim edirlər ki, yox, bu bizim elə planımız idi. Biz başdan bunu fikirləşirdik. Bu müxalifətin bu keçirdiyi tədbirin, mitingin, mitingdən sonraki bu gərgin ictimai siyasi diskussiyaların dövlətin, hakimiyyətin atdığı addımlara heç bir aidiyyəti yoxdur. Bunu iqtisadi tərəfin bizlə söhbətdə keçən dəfə hörmətli Quba Dibadoğlu tam açıqladı və bildirdi ki, ötən ilin büdcəsi, bu ilin büdcəsi müzakirə olarkən indi verilən o qərarların, yəni artımların heç biri nəzərə alınmayıb. Bu da onu göstərir ki, hakimiyyət tez tələsik bu məsələlərlə bağlı qərar verir. Amma mən məsələn siyasi tərəfinə toxunmaq istəyirəm, Cəmil müəllim. Sizcə hakimiyyət lap çıxıb bu başdan bu xalqın etirazını, 19-un və 19-undan sonraki bu xalqın kütləvi etirazını görəndən sonra çıxıb desəydi ki, bəli, bax siz bu məsələləri qaldırdınız, bizim bunun hamısını eləmək imkanımız yoxdur, amma bir 50% dedikləriniz obyektivdir, biz də bunları görmək istəyirik. Belə daha pis olardı mı? Yəni nə itirərdi hakimiyyət onda bu inatkarlığına qarşı?
Bilirsən, Natiq bəy, mən indi proseslər elə cərəyan eləyir ki, Milli Şura nəinki etdiyi mitinglərin, etmədiyi mitinglərin də dividendlərin, əlbəttə söhbət mənəvi dividenddən, siyasi dividenddən gedir, ala bilir. Və eybi yoxdur, qoy hakimiyyət bunu xalqın etirazı ilə əlaqələndirməsin, amma xalqın köklü maraqlarını təmin eləsin. Və bizim istəyimiz də ondan ibarətdir ki, xalqın köklü maraqları, onun ləyaqətli yaşam haqqı tanınmalıdır. Əliyev rejimi Azərbaycan xalqı ilə əsir götürülmüş əhali kimi rəftar edir. Yəni, bu əhalinin, bu xalqın heç bir hüququ yox idi. Ona sədəqə, simvolik bir əmək haqqı, pensiya, nə bilim, sosial müavinət verirdi və seçki hüququndan ölkədə cərəyan eləyən hadisələrin içində deyil, o akvaryumun içərisində özünü hiss eləyirdilər. Məsələn, İlham Əliyev bir yerə gedirdi, ora 5-10 nəfər inanılmış adamlar gətirilirdi, vəzifəli şəxslərin qohumlarından əbarət bir dəstə gətirilirdi. Onlar orada ancaq İlham Əliyevi tərifləməkdən ibarət idi. İlham Əliyev bir yerə gedirdi, İşi iki yerə getmək idi. Bir, Heydər Əliyevin heykəlinə gül qoymaq, bir də Heydər Əliyevin muzeyin ziyarət etmək. Bəli, muzeyin ziyarət etmək. Əgər zaman-zaman regionlara hər hansı bir sosial, iqtisadi, mənəvi fayda gətirməyən, deyək bir olimpiya kompleksləri tikilibsə, qapıları bağlı olan olimpiya kompleksləri tikilibsə, böyük vəsaitlər hesabına, ən yaxşı halda bununla maraqlana bilərdi. Mən sizə bir nümunə deyim. Əgər xatırlayırsınızsa, lap yaxın zamanlarda hələ o Gəncə hadisələri olmazdan əvvəl İlham Əliyevin Gəncəyə bir səfəri olmuşdu. Və Gəncəyə səfər zamanı o bazara getmişdi. Məşhur boş bazar nəzərdə tutub sizə. Bəli, bəli, boş bazar. Bazarın nə alıcısı vardır, nə satıcısı vardır. Yəni, çalışacağım Cəmil müəllim danışa-danışa o şəkli izləyəcəm. Bəli, bazar, Natiq bəy, bazar ona görə bazardır ki, orada həm alıcı olur, həm satıcı olur. Yəni, o Nikita Xruşovun dediyi kommunizm hələ qurulmayıb ki, o hazır məhsullar piştaxtıya yığılsın və sonra da özləri uça-uça paketlərdə hansısa ailələrə getsin. Bu hələ ki mümkün deyil. Yəni, bir dövlət başçısı necə özünə sığışdıra bilər ki, o alıcısı və satıcısı olmayan bazara getməsin. Yaxud onu o bazara aparanın sərəncamın elə o bazarın içərisində verməsin. Bu nə idi? Bu siyasi akvaryum idi. Yəni, yap siyasi akvaryumunda İlham Əliyev özünü çox rahat, güvənli, təkəbbürlü hiss edirdi. Amma 19 yanvar göstərdi ki, ölkədəki real vəziyyət heç də yapın yaratdığı süni akvaryum kimi deyil. Vəziyyət kifayət qədər mürəkkəb və kifayət qədər ağırdır. Bunların, necə deyərlər, o 19 yanvardan sonra xəzinənin ağzını bir qədər ehtiyatla açıb, xalqın minimum tələblərin ödəmək istiqamətində bir sıra addımlar atmaları da bununla bağlı idi. Mən həmişə deyirdim ki, elə sizinlə verilişlərdə də demişəm ki, yəni İlham Əliyev süni bir
süni bir deməli siyasi durum formalaşdırıb və o elə bilir ki, rayonlarda, bölgələrdə, Bakı şəhərində vəziyyət onun qabağına çıxardılan 5-10 nəfər yaltağın ona dediyi kimidir. Yəni, Can mənim, doğrudan mı bunun tutaq ki, kəşfiyyatı var, ayrı-ayrı informasiya kanalları var, onlar buna real vəziyyəti deməkdən qorxurlar? Yox, sadəcə olaraq, bilirsən, sadəcə olaraq İlham Əliyevin düşüncə tərzi belədir ki, o özü haqqında, öz idarəçiliyi haqqında ancaq müsbət şeylər eşitməyə çalışır. Məsələn, biz bu qədər hökumətin, deməli, televiziya ilə verilən müşavirələrin görmüşük də. Yadında var Bakıda o hündür mərtəbəli binalar yanmış deyə Azadlıq prospektində. Və bu fövqəladə iclas çağırmışdı. O fövqəladə iclasda çox maraqlı bir nüans meydana çıxdı. Məlum oldu ki, ölkədə o təhlükəli üzlüklərlə üzlənmiş binaların sayı məsələn bir 600-700-700-ə yaxındır. Məsələn, gör bunu nə hesab edirlər və hansı vəziyyətə qoyurlar ki, orada çıxış yolu axtaranda o fövqəladə hallar naziri dedi ki, cənab prezident, biz o binaların hər birisinin yanında yanğın söndürən maşınlar qoymuşuq. Bəli. Yəni, bu bilirsən nəyi xatırladır Natiq bəy, aldanmış kəvakibdə o padşahın yanında iclas var. Bir bölük boşboğaz, real həyatdan və elementar bacarıq imkanlarından məhrum olan vəzir, vəkil tamamilə gülməli bir şeylər təklif edirlər. Bu onun nəticəsi idi. Yəni orada 19 nəfər səhv eləmirəmsə adam həlak olmuşdu və içərisində bir neçə nəfər də 2 ya 3 nəfər uşaq var idi bu yananların içərisində və bu faciədən sonra ya götürün o Mingəçevirlə bağlı keçirilən deməli müşavirəni. Yəni Mingəçevir nəyi göstərdi? Mingəçevir onu göstərdi ki, İlham Əliyev rejiminin idarəçiliyi ölkənin qaranlığa bürünməsinin bir addımlığındadır. Bu həqiqəti ortaya qoydu Mingəçevir müşavirəsi və ölkədə hansı faciəli bir vəziyyətin təqdimatı idi həmin müşavirə. İndi mən o müşavirələrin adını ona görə çəkdim ki, yəni heç kəs özündə cəsarət tapıb ölkənin problemlərini dilə gətirə bilmir. Yəni bu indi həll etmək istədikləri problemlər yeni problemlər deyil ki. Bunlar yanvarın 19-undan sonra yaranmayıb ki. Bunlar İlham Əliyevin idarəçiliyinin 16 ili ərzində bir-birinin üzərinə yığılıb qalmış, qalaqlanmış, həll edilməmiş, xalqın gözardı edilməsinin məntiqi bir yekunu idi. Və ən maraqlı bilirsiniz nədir, Natiq bəy? İlham Əliyev bu barədə danışanda özün elə aparır ki, sanki bu problemlər ayrı bir hökumətdən ona qalmış problemlərdir. İndi o problemləri həll etmək istəyir. Yaxşı, bu mənzillərin qeydiyyata alınmaması hansısa ayrı bir hökumətin devrində baş vermişdi. Bu elə sizin devrinizdə baş vermişdi. Ona görə baş vermişdi ki, şəbəkələşmiş bir korrupsiya sistemi yaradılmışdı və o mənzillərin hər birinin, hər bir kvadrat metrinə görə mənzil tikən şirkətlərin üzərinə xərac qoyulmuşdu. O xərac vətəndaşların dərisindən çıxardılırdı, cibindən çıxardılırdı və bu xəracın həcmi o qədər böyük idi ki,
artıq nə şirkətlər, nə insanlar, nə kirayənişinlər və yaxud o deyək payçılar onları ödəmək imkanına malik deyildi. Yəni əgər onu ləğv edirsə İlham Əliyev o mühiti yaradanı cəzalandırmalıdır. Cəzalandıra bilməz. Nəyə görə? Çünki özü də o prosesin iştirakçısıdır. Və ayrı bir məsələ. Deyir ki, Bakıda tikintiyə diqqət yetirilməlidir. Şəhərdə xaotik vəziyyətin yaranmasına imkan vermək olmaz. Şəhərdə dahi boş bir yer qalmayıb. Yəni, tikilən tikilib, xaotik vəziyyət şəhəri cənginə alıb və hər hansı bir gözlənilməz təbii hadisə Bakının hansı böyük fəlakətlərin içində olduğunu ortaya qoyacaq. Bunun günahkarı kimdir? Bunun günahkarı bilavasitə İlham Əliyevdir. Onun idarəçiliyi üsuludur. Onun şəbəkələşdirdiyi korrupsiyadır. Yəni, əhali də, şirkətlər də hamı bilir ki, o tikinti normaları nədir və o normaların pozulması nədən baş verir? Hamısı rüşvətə bağlı məsələlərdir. Və bu rüşvəti şəbəkələşdirən Azərbaycanda İlham Əliyevdir. Bir qeyrisi deyil və bu günləri o danışanda ki, göstərirsiniz. Nə qədər yetərlidir bu dəyişikliklər? İlham Əliyevin müşavirədəki bir sözü ilə onu əlaqələndirmək istəyirəm. Əgər xatırlayırsınızsa, İlham Əliyev müşavirədə dedi ki, ölkədə hüquq islahatı keçirilməlidir. Və Mehman nə dedi? Dedi, ümumiyyətlə, həbs yerində onunla Əli Abdalov arasında hansısa bir... Heç bir hadisə olmayıb. Heç bir, yaxından uzaqdan heç bir hadisə olmayıb. Heç bir hadisə olmayıb. Təsəvvür edin ki, deməli, Azərbaycan hüquq sistemi elə bir vəziyyətə, düşkün vəziyyətə gəlib çıxıb ki, heç bir insident olmadan artıq prokurorluq, istintaq orqanları baş verməyən hadisə barəsində istintaqa baş deyirlər və deməli, qərar qəbul edirlər, adama cinayət işi açırlar. Əgər bu insident baş verməyibsə, İlham Əliyev bu Əli Abdalovla Mehmanı niyə barışdırır? Yəni, əgər bunun bundan xəbəri yoxsa, bu da bir biabırçılıqdır. Əgər xəbəri olub xalqın qarşısında bu formada məlumat verirsə, bu ondan da böyük biabırçılıqdır. Yəni, ölkənin bütün hüquq sistemini öldürüb, məhkəmə sistemini öldürüb, prokurorluq sistemi məhv edib, tamamilə ailənin maraqlarına tabe elətdirib və Azərbaycan
daxili işlər orqanları, prokurorluq orqanları, ədliyyə orqanları, məhkəmə orqanları konstitusion nəzarətdən çıxıb durub hakimiyyətin əlavəsinə, ailə klan hakimiyyətinin əlavəsinə çevrilib və indi bu cəmiyyətə vəd edir ki, hüquq islahatları keçirtmək lazımdır. Nə oldu? Bəs sən gələndə deyirdin, biz hüquq dövləti yaradırıq. Hüquqi dövlət yaradırıq. Sənin hüquqi dövlət yaratmağın bir həftə əvvəl Milli Şuranın rəhbərliyində təmsil olunan Gültəkin Hacıbəylinin maşınının həbs edilməsində özün göstərdi. Məhkəmənin hökmündən, yəni hələ çıxarılmayan hökmündən 4 saat əvvəl, 4 saat sonra çıxarılacaq hökm qərardad icra edilməyə başladı. Yəni, hökm olmuyor olmuyor. Bunun icraya yönəldilməsi ancaq bu məhkəmə hüquq sistemində asan xidmətin bir təzahürlərindən biridir. Yəni, bu nəzarətçilər ya dövlət yol polisi artıq ehtimal edir ki, məhkəmə belə bir qərar verəcək. Məhkəmənin qərarından 4 saat əvvəl adamın maşının həbs yerinə aparırlar. Budur sənin cəmiyyətə vəd etdiyin hüquq sistemi və İlham Əliyev Azərbaycan hüquq sistemin ironik vəziyyətə salıb, gülməli vəziyyətə salıb və heç bir islahat, əlbəttə İlham Əliyevin rəhbərliyi ilə aparılan islahat Azərbaycan hüquq sistemin bu rüsvayçılıqdan xilas edə bilməz. Təşəkkür edirəm. Əziz izləyicilər, bir neçə mən şərhlərlə tanış oldum ki, efirdə səs problemi olduğunu yazmışsınız. Əgər o problem varsa da ciddisə mənə deyir. Amma mən burada yoxladım, Cəmil müəllimin səsi normal gəlir. Amma yenə də olsa, lütfən bizə yazın, mənim özümə şəxsən inboxuma yazın, mən bilim. Cəmil müəllim, mənim sualım ondan ibarət idi ki, deməli, sizin verdiyiniz təhlillər bir siyasətçi, bir alim təhlili və doğrudur, mən tamamilə onu bölüşürəm. Amma gəlin razılaşaq ki, bizim bu geniş xalq kütləsi, insanlarımız hamısı siyasətlə sizin qədər maraqlanmır, informasiyası sizlər qədər deyil, təhlil qabiliyyəti də təbii səbəbdən sizlər qədər deyil. Ona görə bu narahatçılığı siz bölüşürsünüzmü ki, hökumət bu mitinglərin təxirə salındığı bu periodda müəyyən imitasiya xarakterli, yalancı, başaldıcı tədbirlərlə, populist addımlarla xalqın o qalxan ictimai belə deyək, ayrılığın yatıra bilər, ofsunlaya bilər onları? Yox, mən belə düşünmürəm. Çünki Azərbaycan hakimiyyətinin həyata keçirdiyi bu tədbirlər xalqın ehtiyaclarından çox aşağı səviyyədir. Bir anlığa düşünün, İlham Əliyev artıq bir aya yaxındır təbliğat aparır ki, minimum əmək haqqı 50 manat artırılıb. Amma bu artımdan sonra da Azərbaycan vətəndaşının minimum əmək haqqı Ermənistan vətəndaşının minimum əmək haqqından aşağıdır. Yəni bununla necə fəxr edilə bilər ki, təbii ehtiyatlarla zəngin olan, 100 milyardlarla neft gəlirləri olan bir ölkədə minimum əmək haqqı bu günləri 180 manata qaldırılır. Və qonşu Ermənistan, yəni heç bir təbii ehtiyatları olmayan, kənd təsərrüfatının ümidinə qalan, nə bilim, alkoqollu içkilərdən ola bilsin nələrisə əldə edə bilən bir qonşu respublikada əmək haqqı Azərbaycan vətəndaşının minimum əmək haqqından artıqdırsa, İlham Əliyev o nazirləri də başına yığıb, buna görə biraz utanmalıdır. Utanmalıdır ki, ölkəni gör hansı vəziyyətə salıb ki, bugün Azərbaycan vətəndaşı Ermənistan vətəndaşından aşağı minimum əmək haqqı alır. Utanmalıdır ona görə ki, Azərbaycan şəhidi, Ermənistan, işğalçı Ermənistan şəhidindən 2 dəfə aşağı kompensasiya alır. Bəzi məqamlarda 2,5 dəfə aşağı kompensasiya alır.
Yəni bu tədbirlər nə üçün yetərli deyil və Azərbaycan vətəndaşı bu günləri niyə küçələrə çıxmalıdır? Niyə meydanlara çıxmalıdır? Niyə mitinglərə çıxmalıdır? Çünki onun minimum ehtiyacları ödənməyibdir. Və hökumətin atdığı addımlar onun minimum ehtiyaclarının ödənilməsindən kifayət qədər aşağıdır. Məsələn, siyasi məhbus məsələsində nə həll olunub? 19 yanvar mitinginin başlıca hədəflərindən biri Mehman Hüseynova və digər siyasi məhbuslara azadlıq tələb etmək idi. Bu günləri siyasi məhbuslardan kimlərin ki, məhkəmə tərəfindən o saxta hökmlərdən sonra verilən müddət başa çatıbdır, onlar qutarıbdır. Və bu günləri deyək ki, tamamilə saxta ittihamla tutulmuş Qarabağ qaziləri niyə həbsdə qalmalıdır? Məsələn, Babək Həsənovun 4 il ya 3 il iş verilmiş Babək Həsənovun günahı güya ondan ibarətdir ki, o hardasa 120 manat, 1200 ya 1500 manat siyasi məhbuslar üçün toplanan yardımı kimdənsə alıb kiməsə çatdırıb. Yaxşı, bu deyək bu Babək Həsənovun günahıdır. Bəs İlham Əliyevin günahı nədir? Lap bu yaxınlarda aydın oldu ki, o Rusiyada 9 yaşında övladına 35 milyon dollar dəyərində mülk alıbdır. Bilirsiniz, ölkədə ədalətin tərəzisi o qədər pozulubdur ki, o tərəzidə İlham Əliyevin ədaləti heç pərsəng rolunda oynamır. Və insanlar bunu görür. Ya Adil Əli Məhərrəm olsun, ya Salih Rüstəmov olsun, bu adamın vaxtı ilə Ermənistandan baş götürüb qaçdığı, azərbaycanlıları yerləşdirdiyi, icra hakimiyyətindən də əvvəl yaşadığı Atayevi müsadirə olunubdur. Bu hansı ədalətdir? Və o hüquqi islahat haqqında siz bundan sonra necə danışa bilərsiniz? Hətta Stalin devrində, hətta 37-ci il kimi məşum bir devirdə insanların qohum-əqrəbələrinin mülkiyyəti heç vaxt müsadirə olunmurdu. Salih Rüstəmlinin müsadirə edilməyən qohumlarının mal-mülkü qalmayıbdır. Hamısı müsadirə olunubdur. Əzizləcər, məlumat verir ki, Cəmil müəllim o insan haqqında danışır ki, o Rusiyada yaşayan həm yerliniz olub. Azərbaycanın ən çətin vaxtlarında 92-ci ildə, 93-cü ildə Gədəbəy rayonunun icra başçısı olub, çox gənc yaşlarında. Və çox uğurlu başkənd əməliyyatına rəhbərlik edib Salih Rüstəmli. O, yalnız Əli Kərimlinin dostu olduğuna görə Azərbaycan hakimiyyət tərəfindən şərlənərək bu günlərdə 7 il yarım çətindən rəmsə azadlıqdan məhrum edildi və onun bütün qohum əqrəbəsinin mülkiyyəti müsadirə olunub. Eyni zamanda Cəmil müəllimin xatırladığı kimi Ermənistandan bizim soydaşlarımız qaçqın düşəndə o evdə Salih Rüstəmli və onun ailəsi bizim məcburi köçkünlərimizi sığındırmışdı. Bax, o evi də Azərbaycan hökuməti müsadirə edir. Buyurun, canım. Gözəl xanımla bağlı. Bax, dünənləri 8 mart idi. Yəni, bu 8 mart hakimiyyət üçün öz səhvini düzəltmək istiqamətində bir məqam olmalıydı. Gözəl xanım nə üçün yatmalıdır? Əfqan muxtarlı nə üçün yatmalıdır? Fuad Əhmədli nə üçün yatmalıdır? İlkin Rüstəmzadə ilə həbs olunanlar hamısı azad olunubdur. Nə üçün yatmalıdır? Qiyasla Bayram bəyəm narkotika istifadəçisi idi. Bu narkotika ittihamını Azərbaycana gətirən İlham Əliyev olubdur. Bu ölkəni narkotikaya bulaşdıran İlham Əliyev olubdur. Və bu günləri Azərbaycan hüquq sistemində
artıq bu ironiya çevrilib ki, narkotika Azərbaycan hüquq sistemində milli ittihama çevrilib. Bəli, milli yəni, maddə deyirlər, əzizləyicilər. Milli maddə deyirlər. Çox yəni, acınacaqlı bir şeydir. O qədər geniş xarakter alıb ki, və bütün nahaq işlərin böyük əksəriyyətin bu maddə ilə edirlər. Bilirsən bu nə ilə bağlıdır? Bu həmin o mehmanla bağlı olmayan bir insident haqqında cinayət işi açmaq var idi. Yəni, bu hakimiyyət o qədər harınlaşmışdı ki, hətta görüntü üçün bir dalaşma mənzərəsini qurmağa da özünə ehtiyac duydu. Və sadəcə olaraq, əgər bu günləri mehman bunu deyirsə, o istintaqı aparanlar, o işi quraşdıranlar məsuliyyətə cəlb olunmalıdır. İlham Əliyev hüquq islahatı aparmaq istəyirsə, bundan başlamalıdır. Əks təqdirdə onun apardığı hüquq islahatının heç bir faydası olmayacaq və bu islahat deyirlər. Əvvəla bu baş verənlərin heç birisi islahat deyil. İslahat ondan ibarət ola bilməz ki, kiminsə əmək haqqı 130 manat idi, indi 180 manat olsun. Təbii. Deyək, sosial yardım alanların sayı 100 nəfər idi, indi 200 nəfər olsun. Bu islahat deyil. İslahat odur ki, inzibati, siyasi, idarəçilik sistemində elə prinsiplər müəyyən edilməlidir ki, o əmək haqlarıdır, sosial yardımlardır, sosial vətəndaşların yardım hüququdur, məhkəmələrin cəmiyyətdə roludur, mövqeyidir. O idarəçilik sistemi bunu təmin etsin. İqtisadi bir sistem yaransın, azad bazar yaransın. Bunlar harda 5 manat pul görürlər, aparıb əlin qoyurlar onun üstünə. Ki bu bizim olmalıdır. Bunlar az qala Allahın Azərbaycan ərazisində olan hüquqlarına da şərik çıxsınlar. Və harın icra başçıları var deyə, məscidləri girib təhqir eləyəndə, ayaqqabı ilə girəndə dindarlara deyirdi ki, hanı sizin Allahınız? Gəlsin mənim ayaqqabımı çıxartsın. Yəni, bunlar bu formada harınlayıblar. Bunlar bu formada quduzlaşıblar. Bunlar bu formada azğınlaşıblar. Və bu azğınlığın qabağında xalq dayanmasa, xalq öz iradəsini ortaya qoymasa, xalq öz haqqını tələb eləməsə, bütün ölkə məhvə məhkumdur. Bizim narahatçılığımız da bununla bağlıdır. Təşəkkür edirəm. Cəmil müəllim, mənim bir neçə sualım da qaldı. Lütfən. Əzizləyicilər, bir daha xatırladım ki, Cəmil müəllimlə bizim bu müsahibəmiz Azadlıq qəzetinin Facebook və YouTube hesabında paylaşılır. Sizin də imkanınız var ki, hər iki yerə siz buradakı müsahibədə səslənən fikirlərlə bağlı öz şərhlərinizi, suallarınızı yaza bilərsiniz. Cəmil müəllim, deməli, 19-cu mitingindən son mitingi uğurlu alınarkən hakimiyyət təbliğatçıları belə təqdim edirdilər ki, bu mitingdə say artımı ona görə idi ki, mehman çox populyar bir bloger idi və ona görə bu qədər insan qatılmışdı və başqa partiyalarda dəstək vermişdi. İndi mehman azadlığa çıxıb, o partiyalardan da real partiyası indi bilmirəm o zaman yəni sizin ilə ikinci mitingdə iştirak etməyəcəyini bəyan elədi. Amma buna baxmayaraq yenə də onlar öz argumentlərinə əks gedib miting üçün razılıq vermirlər. Yəni bir halda ki, deyirdiniz, başqa partiyaların qoşulmasına görədir, mehmana görədir. İndi o faktorlar yoxdur, Milli Şura miting istəyir, amma yenə də mitingə razılıq vermirlər. Mən öyrənmək istəyirdim ki, Milli Şura, çünki burada izləyicilər çox suallar verir, ki, mitinglər nə zaman olacaq, nə vaxta qədər bu fasilə davam edəcək, Milli Şuranın bu miting qadağasına görə məhkəməyə müraciət etmək və başqa tədbirlər keçirmək niyyəti varmı və
Və nəhayət növbəti mitinqlərdə şüarlar nədən ibarət olacaq? Çox xahiş edirəm ki, bu üç suala da birgiləşdirəcəksiniz. Mən sizin deməli izahınızla razıyam. Yəni mehman haqqında işə xitam verildi. Hələ həbsdən çıxmamışdan əvvəl. O xitam veriləndən sonra biz üç dəfə miting üçün müraciət elədik. Hakimiyyət müraciət deyəndə ki, biz xəbərdarlıq məktubu göndərdik. Hakimiyyət deməli bu xəbərdarlıq məktubları ilə razılaşmadı və onlara rədd cavabı verdi. Əlbəttə, o rədd cavabı verilməsi 19 yanvarın doğurduğu sonuçlarla bağlı idi və hakimiyyət gözəl bilirdi ki, bu mitinqlər artan xətlə davam edib çox böyük deməli sarsıntılar yarada bilər. Hakimiyyət üçün böyük sarsıntılar yarada bilər. İkinci bir baxımından hakimiyyət qanunu pozduğunu çox yaxşı bilir. Yəni mitinqə icazə verməmək hakimiyyətlə hakimiyyət üçün elə də asan deyil. Çünki miting tək Azərbaycan vətəndaşının konstitusion hüququ deyil. Eyni zamanda ölkənin öz üzərinə götürdüyü beynəlxalq öhdəlikdir. Yəni o Birləşmiş Millətlərə girəndə bu öhdəliyi götürüb, ATƏT-ə girəndə bu öhdəliyi götürüb, xüsusilə 2001-ci ildə Avropa Şurasına üzv qəbul olunanda bu öhdəliyi götürübdür. Və hakimiyyətin bu mitinglərdən imtina etməsi daimi ola bilməz. Şübhəsiz ki, hakimiyyət özü üçün daha əlverişli bir məqamda mitinglərə razılıq verəcək. Bundan heç ara qaçmaq mümkün deyildir. Və sizin dediyiniz kimi, indi şükür Allaha, bizim dostumuz, istedadlı, xalq jurnalistikasının çox gözəl nümunələrini yaratmış Mehman bəy də azadlıqdadır. İndi Mehman bəy də gəlib mitingi çəkib yayanlardan biri rolunda çıxış eləyə bilər. Yəni, hakimiyyət əgər hesab eləyirsə ki, bu onunla bağlı idi, şükür Allaha Mehman artıq azadlıqdadır. Ya mitingdə iştirak edən partiyalardan biri artıq 26 yanvar mitinq ərəfəsində bir daha aksiyalarda iştirak etməyəcəyim bəyan edib. Niyə icazə vermir? Çünki hakimiyyət 19-u və 19-undan sonraki bu havanı çox diqqətlə izləyir. Gedən prosesləri diqqətlə izləyir. Və etirazçı əhval ruhiyyənin nə qədər yüksək olduğunun fərqindədir. Yəni, hakimiyyət bu çətinliklə qarşılaşdığına görə o problemləri biraz yumuşaltmaq və indiyə qədər xor baxdığı Azərbaycan vətəndaşının biraz başını sığallamağa çalışır ki, özünə qarşı olan nifrəti bir qədər azalsın. Amma bu ölkənin vətəndaşlarının içərisində bu hakimiyyətə qarşı o qədər böyük qəzəb və nifrət deməli seli toplanıb ki, bu eksperimentlərlə onun qabağını almaq mümkün deyil. Ya hakimiyyət köklü şəkildə addımlar atmalıdır, normal islahatlara getməlidir, korrupsioner məmurlar deməli cəzalandırılmalıdır və İlham Əliyev onun rəhbərlik etdiyi hökumətin korrupsiya əməllərinə görə Azərbaycan xalqına hesabat verməlidir. Və o gerçək mənzərə nədir? O Azərbaycan vətəndaşlarına aydın olmalıdır. O şey ki, islahat adı ilə təqdim edirlər, Natiq bəy, o islahat deyil, bu ötəri addımlardır. Yəni, vətəndaşın narazılığın aradan qaldırmaqdan ötürü ötəri addımlardır. Və bu addımlarda dediyimiz kimi yetərli deyil və bugünləri
xalqın ən böyük 19 yanvardan çıxartdığı ən böyük nəticə bilirsiniz nədən ibarətdir? Xalq nəhayət ki anladı mübarizə ilə nə isə əldə etdi. Meydanlara çıxmaqla, öz əzmin, iradəsini nümayiş elətdirməklə öz vəziyyətini yaxşılaşdıra bilər və onun alınmaz qala hesab etdiyi İlham Əliyev rejimin geri çəkilməyə vadar etmək olar. Xalq bunu anladı. Məncə, Cəmməlim, normal hakimiyyət biz olsa əslində... Biz günlərlə 10, 15, 20, 50 deməli məlumatlar alırıq. Həm deməli WhatsApp zəngləri ilə, nə bilim Messenger zəngləri ilə, inboxa yazılmaqla, şəxsi görüşlərdə adamlar bilirsiniz, adamlar sanki qanadlanıblar. Adamlar deyirlər ki, siz mitinqi təşkil edin. Siz yeni miting barədə xəbərdarlıq məktubu göndərin. Onun kütləviliyini təmin eləmək bizdən. Məsələn, biri deyir ki, axı mənim nə qədər ömrüm var ki, mənim pensiya yaşımı 65-ə çatdırırlar. Yer gəlmişkən Azərbaycan iqtisadçıları hesabladılar ki, aşağı yuxarı Azərbaycanda doğulanların 6%-i pensiya yaşına çatır. Və belə bir ölkədə... Yəni, vermirəm deməkdir də Cəmin Əlim. Bəli, belə bir ölkədə Səlim Müslümovun vaxtı ilə məşhur zadı var deyim, əhalinin sosial vəziyyətini yaxşılaşdırmaq üçün pensiya islahatı keçirdə Səlim Müslümov o ölülər üçün pensiya çevirdi. O, Azərbaycanın pensiya sistemin. Yəni, 6% nədir? 6% o deməkdir ki, Azərbaycan xalqı pensiya hüququndan məhrum edilib. Elə bil ki, Yaponiya kimi əhalinin böyük əksəriyyəti 90 il yaşayır, 100 il yaşayır, bunlar bu pensiya yaşını 65-ə qaldırıblar. Sənin ölkəndə orta ömür nədir? Və sən bunu müzakirə edirsənsə, nə üçün əhalinin vır tut 6%-nin pensiya yaşına çatdığının fərqində deyilsən? Ona görə də, yəni bu tipli məsələlər, insanlar nə istəyir bizdən? Deyir ki, bizim tələbimiz ondan ibarətdir ki, pensiya yaşı aşağı salınsın. Necə olur ki, Rusiyada bu yaş həddi aşağı salınır? Qazaxıstanda bu yaş həddi aşağı salınır? Onlarla eyni iqtisadi rayonda, sosial rayonda fəaliyyət göstərən Azərbaycanda bu yaş həddi qaldırılır. Cəmməlim, özür istəyirəm, replika kimi deyim. Yəni, siz bu müxalifətin hazırda rəhbərlərindənsiniz. Bizim bax, şəhərlər arasında daha çox üstünlük təşkil edir. Mən sizlə danışa-danışa baxıram və xahiş edirlər ki, uşaq pulu məsələsin gündəmə gətirilsin. Yəni, uşaq puludan da şikayətlənənlər çoxdur. Mən açıq bilmirəm, Azərbaycanda indi uşaq pulu varmı, yoxmu, ümumiyyətlə, Yəni, elə o Səlim Müslümovun bir tərəfdən deyirdi ki, əhalinin vəziyyətini yaxşılaşdırmaq üçün ölkənin əlbəttə İlham Əliyevin rəhbərliyi ilə ölkənin pensiya təminatı minimuma indirdilər. Və hətta bizim bəyənmədiyimiz, imperiya hesab elədiyimiz Sovet devrində çox ailələr var idi ki, uşaq pulu ilə dolanırdılar. Və müstəqil olandan sonra ölkənin enerji ehtiyatları onun öz idarəçiliyində olandan sonra və bu enerji ixracına görə ölkəyə milyardlar gələndən sonra Azərbaycan ailələrinə uşaq pulu niyə verilməməlidir? Dünyanın hər yerində bu uşaq pulu verirlər. Dünya demişkən İlham Əliyev təkəbbürlə deyir ki, dünyanın heç yerində deyək, evi uçmuş vətəndaşın evin düzəltməyi dövlət öz üzərinə götürmür. Amma orada İlham Əliyev unudur ki, dünyanın heç yerində işləyən vətəndaşa günlük 2 dollar 30 sent vermirlər. Və o 2 dollar 30 sent
verilən ölkədə, verilən ölkədə o 2 dollar 30 sentin neçə faizin sığorta sisteminə yönəltməlidir ki, onun evi başına uçulanda deyək dövlətin umuduna qalmasın. 76 dollar Azərbaycan vətəndaşına və özü də elan elədi ki, sən demə 600 min məmur 76 dollara işləyirmiş. Və bundan sonra deyir ki, dünyanın heç yerində deməli bu məsələləri dövlət öz üzərinə götürmür. Dövlət ona görə öz üzərinə götürmür ki, dövlət vətəndaşına normal əmək haqqı verir. Üstəlik təmməli o işlər artıq dövlətə pensiya verir. Bəli, o işlər artıq məsələn indi mən Fransada olduğumdan burada nümunə deyim. Dövlət bu elə şərait yaradıb ki, sığorta şirkətləri var, vətəndaşların normal gəlirləri var. Dövlət artıq o qayrı ilə məşğul olmur. Çünki sığorta şirkətləri və insanların yüksək gəlirləri bu məsələni həll edir. Siz çox doğru dediniz. Məsələn, Fransada bir işçi bir saat üçün 9 evrodan aşağı əmək haqqı ala bilməz. Yəni kimisə bir saatın 9 evrodan aşağı işlətdiyini bilsələr, bu qul əməyi sayılır və o insanı çox ağır cəza gözləyir. Deməli, Azərbaycan vətəndaşının minimum əmək haqqı alan Azərbaycan vətəndaşının günlük gəliri işləyən bir fransızın 20 dəqiqə ərzində aldığı vəsaitə bərabərdir. Bəli. Və bundan sonra hələ bir yekə-yekədə danışırlar. Daha nəyi xahiş edir vətəndaşlar? Məsələn, bir qrup adam gəlmişdi mənim yanıma, bu qaz limitlərinin ləğv olunması deyilir. Doğru, Cəmmən, burada da yazırlar, elektrik və qaz limitlərimiz, əziz istəyicilər, Cəmmən, özü gəldi o məsələyə. Bəli, yəni nədir? Bu limit sistemi elə qurulub ki, Mart ayının ya əvvəlində, ya ortasında, ya axırında Tarif Şurasının müəyyən etdiyi limit başa çatır. Və Mart ayında. Bəli, Mart ayının ilin 9 ayın Azərbaycan vətəndaşı qazı 2 qat ödəməlidir. O qazı ki, beynəlxalq əməliyyat şirkəti onu Azərbaycan hökumətinə pulsuz verir. O qazı ki, O Azərbaycan hökumətinə 7 dollara başa gəlirdi. Sonralar korrupsiya o işin içərisinə necə deyərlər yerləşdirildikdən sonra o qiymətlər bahalaşdı. Yəni bu günləri faktiki olaraq Azərbaycan hökuməti xarici ölkələrə neft və neft məhsullarını daha ucuz satır. Nəinki Azərbaycan vətəndaşlarına. Bugün Azərbaycan vətəndaşları Azərbaycan hakimiyyətinin xaricə satdığından daha baha qiymətə benzin alır. Bunun barəsində fikirləşmək lazımdır. Və deyək ki, yaş senzidir, qaz limitləridir, enerji daşıyıcılarının qiymətlərinin aşağı salınmasıdır. Suyun qiymətinin aşağı salınmasıdır. Bunlar hamısı süni şəkildə şişirdilmiş deməli qiymətlərdir və səhiyyə ilə bağlı. Səhiyyə ilə bağlı acınacaqlı vəziyyətdir. İlham Əliyev deyir ki, 5 milyon adam pulsuz tibbi müayinədən keçib. Mən bilmirəm nə dərəcədə o öz dediyinə inanır ya inanmır. Mən Cəmil müəllim, cəza verin bir eksperiment eləyək, siz danışa-danışa əzizləyicilər. Bax, xahiş edirəm, şərh bölməsinə yazın ki, İlham Əliyev deyir ki, keçən il 5 milyon insan pulsuz tibbi müayinədən keçib. Kim keçib və necə keçibsə, zəhmət olmasa şərh yerində yazsın, biz də tanışaq. İndi, Natiq bəy, mən sizə deyim ki, məsələn, hələ böyükləri qoyaq bir qırağa. Bir valideyn mənə acınacaqlı bir əhvalatı danışdı. Dedi ki, təxminən bir ay ya 40 gün bundan əvvəl, deməli, ailədə 2 yaşında uşaq temperaturu yüksəlib, qızdırma içərisində bunu Qarayev xəstəxanasına aparıblar. Uşağı reaminasiyada yerləşdirmək lazım gəlibdir. 5 gün uşağı reaminasiyada yerləşdiriblər.
Hər gecəyə buna, bundan valideynlərindən 130 manat pul alıblar. Reaminasiyada yerləşdirməyə görə. 130 manat, 2 yaşında uşağa görə. Və o 4 gecənin birində artıq axşamüstüdən uşaq tələf olubdu, vəfat edibdi xəstəxanada, reaminasiyada. Təsəvvür edin ki, bu hansı səhiyyə sistemidir ki, və uşaq xəstəxanasıdır ki, burada uşağın reaminasiyada qalması üçün valideyindən 130 manat pul alırlar. Mən hələ digər faktları demirəm və İlham Əliyevin bax belə sərgərdan günə qoyduğu səhiyyə sisteminin nəticəsidir ki, İran Azərbaycanla sərhəd şəhərlərdə 9 xəstəxana tikmək haqqında qərar verdi ki, Azərbaycandan gələn müştərilərdən ötürü və ən ağırlısı bilirsən nədir? Ən dəhşətlisi odur ki, bunlar bununla utanmırlar. Doğru. Yəni, Azərbaycan nəyə görə bugünə qalıbdır? Azərbaycan ona görə bugünə qalıb ki, onun gəlirləri, neft gəlirləri, ölkənin vəsaitləri oğurluq yoluna, natəmiz yoluna ölkədən qaçırıldı, çıxardıldı, mənimsənildi. Yəni, ölkədə normal səhiyyə sistemin təmin etməkdən ötürü, normal təhsil sistemin qurmaqdan ötürü, normal sosial təminat sistemin qurmaqdan ötürü, iş yerləri açmaqdan ötürü gərəkli vəsaitlər İlham Əliyev və onun rəhbərlik etdiyi hökumətin talançı, soyğunçu, pul oğurlamaqdan başqa əlindən bir şey gəlməyən üzvlərinin əli ilə natəmiz yollarla bu ölkədən çıxarıldı və bu millət qoyuldu sərgərdan günə. Hər il hesabat verirdi. Bu il 1 milyon nə bilim nə qədər iş yeri açılıb. Hani o iş yeri? Və bu millət işləyirsə nə üçün narazıdır? Natiq bəy, Bakıdan kənar həyat yoxdur. Mən rayonlara gedəndə, bölgələrə gedəndə insanların halına acıyıram. İki göz lazımdır bu insanların düşdüyü vəziyyətə ağlamağa. Bunu İlham Əliyev görmür. Bunu onun azğınlaşmış hökumət üzvləri görmür. Yəni, iş vermir, çörək vermir, dolanışıq vermir, əlindəkini alır. Kiminsə adı, kimlənsə qohumluğunda keçir, o dəqiqə polis başının üstünü alır, 20 min verməlisən. Nə bilim, 10 min verməlisən. Nə bilim, 30 min verməlisən. Yaxşı, bu, lap tutalım deyək ki, adam nə isə səhv eləyib. Adam, tutalım deyək ki, haradansa bir qohumluq əlaqəsi olan bir adamın bəlasına düşüb. Günlük 130 manat əmək haqqı olan bir vətəndaşdan necə 20 min rüşvət istəmək olar? Ona görə də İlham Əliyev şəbəkələşmiş iqtisadiyyat əvəzinə şəbəkələşmiş rüşvət sistemi formalaşdırdı. Şəbəkələşmiş korrupsiya sistemi formalaşdırdı və bu hakimiyyət öz mövcudluğun bu şəbəkələşmiş korrupsiya və rüşvət sistemində görür. Ölkənin ərazisi işğal altında olan ölkənin hakimiyyəti müdafiə xərclərini oğurlayıbsa, o hökumətin görəvdə qalmaq haqqı yoxdur. Doğru. Cəmil müəllim, biz əziz izləyicilər kim yayıma yeni qoşulub, onlar üçün məlumat verin. Biz Cəmil müəllim ölkədə səhiyyə problemlərindən danışdıq və mən elə o danışa-danışa izləyicilərimizdən xahiş elədim ki, dövlət başçısı deyib ki, ötən il pulsuz tibbi müayinədən 5 milyon insan keçib və xahiş elədim ki, kim o müayinədən pulsuz keçibsə yazsın. Cəmil müəllim, insanların, burada izləyicilərin hamısı keçmədik yazıb. İndi sabah yəqin ki, hələ sən o trollları gəlib yazar ki, keçmişik. Amma canlı yayım gedə-gedə hər kəs oxuyur.
İnsanlar nəinki Cəmil müəllim keçmədiklərini yazır və burada çox ciddi problemlərini yazırlar səhiyyə ilə bağlı. O insanlara təşəkkür edirəm, amma çox üzr istəyirəm ki, onları səsləndirə bilməyəcəm. Çox ağır problemləri yazırlar. Hələ öz hekayətini yazır xəstəxanalarda, həkimlərlə, səhiyyə ilə bağlı və məncə elə bu da onu göstərir ki, Milli Şuranın növbəti mövzularında bu səhiyyə ilə bağlı. Səhiyyə ilə bağlı problemin ən böyük problem bilirsən nədir? Buyurun canım. Həkimə 170 manat bu əmək haqqı verir. Bəli, onu da unuturuq ki, həkimlər... Xəstəxanalarda, poliklinikalarda işləyən həkimə 170 manat, 176 manat əmək haqqı vermək, onu xəstənin cibinə möhtac eləməkdir. Və bu günləri bilirsən, Natiq, Azərbaycanda xəstə vətəndaşa səhiyyə müəssisələrində müştəri kimi baxırlar. Və bu ən dəhşətli mənzərə budur. Tibb ocaqları, səhiyyə ocaqları insanlar üçün artıq biznes müəssisələrinə çevrilib. Yəni onun sahibləri üçün, orada işləyənlər üçün biznes müəssisələrinə çevrilibdir. Və bu istiqamətdə bu günləri gözün aydın, deməli, sosial sığorta haqqında da qərar verildi. Bilirsiniz ki, bu da bizim qarşıda duran hədəflərimizdən biri idi. Adamlar şikayət eləyir, məhkəmələrdə açıq alver gedir. Məhkəmə ədalət simvoludur. Əgər məhkəmədə o alver gedirsə, indi siyasi işlər nədir, onların göstərişin, İlham Əliyevdən aldığı göstərişə əsasən Fuad Ələsgərov verir. Amma qalan bütün məsələlərdə ədalətsizlik ərşə dayanıbdır. Və məhkəmə sistemi azad və müstəqil olmayan bir ölkədə hər hansı bir islahat işləyə bilməz. Hər hansı bir siyasət özün doğrulda bilməz. Doğru. Ona görə də bizim o hökumət deyirsiniz, bunu elədi, onu elədi. Hökumətin eləmədiyi işlər daha çoxdur. Görməli olduğu kardinal məsələlər daha çoxdur. Bilirsən, hakimiyyətin, ölkənin, xalqın ölkənin idarəçiliyində rolu artırılmalıdır. Vətəndaş cəmiyyətinin hakimiyyət üzərində nəzarət mexanizmi artırılmalıdır. Sən bunu nəyinə edəcəksən? Sən ölkənin bütün müstəqil qəzetlərin blokladın. Məhkəmə yolunu, yəni heç bir müstəqilliyi olmayan məhkəmələr vasitəsilə sən bunu qanundan kənar elan etdin. O funksiyanı sən nəyinə müəyyən eləyəcəksən? Sənin öz qurduğun antikorrupsiya təşkilatları nədir bu? Bir mahnı var deyə, səndən yar, sənə yar. Sənə şikayətim. Bəli. Yəni, bir antikorrupsiya komissiyasının özünün üzvlərinin korrupsiya mülkləri aşkarlanırsa, o korrupsiya qarşı necə mübarizə apara bilər? Ya bu ölkədə televiziyalar, indi eşidirəm ki, deməli, bəzi ictimai televiziya, bəzi şəxsləri dəvət eləyirlər. Axı bu ictimai televiziya ona görə yaradılmışdı ki, burada fikir pluralizmi hökm sürsün. Müxtəlif siyasi partiyaların, ictimai hərəkətlərin, vətəndaş cəmiyyətinin nümayəndələri oradan öz fikir və mülahizələrin, öz ideyaların oradan səsləndirsinlər. Nəticə nə oldu? İctimai televiziya astıqdan da betər vəziyyətə qaldı. Bunlar tək özlərin yox, bütövlükdə dövlətin informasiya sistemi məhv elədilər. Və həmin Əli Həsənov ölkənin əlində olan, dövlətin əlində olan informasiya vasitələrinin təsir gücün sıfıra indirib, dövləti qoydu trolların ümidinə. İndi o qoçu əsgər kimi o troll sürüsün. Buradan ora sürürlər, oradan bura sürürlər. Onlara təlimatlar verirlər, nə bilim, yeni telefonlar alın, yeni nömrələr alın, bu formada kimi hədəfə götürün və yeri gəlmişkən deyim ki, o adamlar ki, deyir ki, yox elə hökumət bu şeyləri edirdi,
bunun mitinglə heç bir əlaqəsi yoxdur. Sən biraz əvvəl xatırlatdın, biz o şeyləri deyəndə, məsələn, o bank borclarının ləğvi məsələsində populist adlandırırdılar Cəmil Əli Həsənov. Əli Həsənov elə həmin gün bəyanat verdi ki, bunu etmək dövlətin gücündə deyil. Bu çox böyük bir rəqəmdir. Bəli. Əli Əhmədov da eyni şeyi təkrar elədi. Amma elə həmin axşam dövlət rəsmiləri bəyanat verdilər ki, elə həmin adamların öz dili ilə bəyanat verdilər ki, biz bu məsələni müzakirə etməyə başlamışıq. Biz necə olub ki, bax siz indi müzakirə etdiyiniz məsələləri zaman-zaman görməmişsiniz. Bu onu göstərdi ki, Cəmil müəllim, hər şey tez tələsik, diz üstündə həll. Niyyət, Natiq bəy, bu hakimiyyət 15 ildir Azərbaycan vətəndaşına simvolik əmək haqqı verdiyinə görə bu xalqdan üzr istəməli. Olmaz belə. Yəni, o məmurlar, yəni elə o Əli Həsənov, tək söhbət Əli Həsənovdan getmir. Ölkənin hüquq sistemi bu vəziyyətə kim salıb? Fuad Ələsgərov salıbdır. Bütün hüquq, o Mehman Hüseynov üçün o cinayət işi kimin sifarişi ilə açılıbdır? Heç bir daxili işlər nazirliyi, heç bir prokurorluq orqanları bunu öz başına eləyə bilməz. Bütün hüquq mühafizə orqanlarında bütün qanunsuz əməllərin göstərişi Fuad Ələsgərovdan gəlir. Şübhəsiz ki, o da birinci şəxsin iradəsini yerinə yetirir. Ona görə bu sistem elə qurulub ki, bundan islahat gözləmək tamamilə mənasız və illüziya xarakteri daşıyır. Ona görə də xalq öz hakimiyyətin formalaşdırmaq, mənimsənilmiş hakimiyyəti geri qaytarmaq və xalqın iradəsinə dayanan bir hakimiyyət formalaşdırmaq istiqamətində getməlidir. Və bizim xalqımız bu vəziyyətdə yaşamamalıdır. Bizim ölkəmizin iqtisadi imkanları, maliyyə imkanları kifayət qədər böyükdür. Və bu Güney Qafqazda qonşularla müqayisədə ən azından iki dəfə artıq yaşam haqqına sahib olmalıdır bizim xalqımız. Amma indiki durum nədir? Ermənistandan az minimum əmək haqqı alır, az orta əmək haqqı alır. Və buradan da dəhşətli bir faktdır ki, acından ölən Ermənistandan biz iqtisadi göstəricilərə görə geri qalırıq. Bəli, bir müddət İlham Əliyev təşəbbüslə deyirdi ki, bizim deməli hərbi büdcəmiz Ermənistanın dövlət büdcəsindən artırıldı. Bəli, 3 dəfə deyirdi, artırıldı. Yo, deməli bu sən demə, bu artıq ona görə deyilmiş ki, ölkənin müdafiə ehtiyacları ödənilsin. Bu ona görə imiş ki, Müdafiə Nazirliyi vasitəsilə o büdcəni mənimsəyirmişlər. Müdafiə Nazirliyindən bizim az çox apardığımız o araşdırmalara görə 1 milyarddan aşağı 800 milyon 850 milyon olanın real xərcləri var 1 milyardın aşağısında. Elə o 4 milyon olanda da onlar o qədər çatıbdı və necə deyirlər 2 milyard olanda da onlar o qədər çatıbdı. Bilirsən, bu hakimiyyətin ağlı çatmadı ki, ən azından laq korrupsiya bulaşmışdılar. Bunların ağlı çatmadı ki, o Energetika Nazirliyindən iki dəfə artıq uğurlasınlar. Ancaq Müdafiə Nazirliyinin vəsaitinə toxunmasınlar. Bunlar Müdafiə Nazirliyinin, Müdafiə Sənayesi Nazirliyinin vəsaitlərin uğurlamaqla, natəmiz yollarla, deməli, xarici offshore hesablara daşıyıb aparmaqla bu ölkəyə rəhbərlik etmək haqqını itirdilər. Və bunlardan yaxşı bir şey gözləmək mümkün deyil. Bunun bilirsən çarəsi nədir? İlham Əliyev bu məsələ ilə bağlı deyilsə, buyursun onun tədbirini görsün. Necə ola bilər ki, Ali Baş Komandan
ölkənin prezidenti ona bilavasitə tabe olan bir nazirlikdən 100 milyonlarla vəsait oğurlanır və onun bundan xəbəri yoxdur. Xəbəri yoxsa buyursun tədbir görsün. Görmürsə, deməli onun özü bu işin içərisindədir. Bu, bunun ayrı bir izahı ola bilməz. Təşəkkür edirəm. Cəmil müəllim, bir sualı da mütləq verməliyəm sizə. Deməli, bu müddətdə Taleb Ağırzadə ilə bağlı bir hökumət bir skandal yaratmaq istədi. Onun gizli səs siyasi deyə bir qeyd paylaşıldı. Və Taleb Ağırzadə bu günlərdə Qobustan həbsxanasından bu məsələyə öz cavabını göndərdi. Mən hər iki məsələyə sizin Milli Şura rəhbəri kimi münasibətinizi öyrənmək istəyirəm. Həm o gizli səs siyasi kimi təqdim olunan videonu necə dəyərləndirirsiniz, əgər izləyibsə və Taleb Ağırzadənin ona verdiyi cavabı, yəni bir açıqlamanı hansı formada qiymətləndirirsiniz? Çünki bu məsələ ətrafında bir diskussiya getdi, bəziləri hətta Milli Şuranı ittiham etməyə çalışdılar ki, deməli, siz ölkədə İslam dövləti qurulmasında maraqlı insanlarla əməkdaşlıq edirsiniz. Taleb Ağırzadəyə verilən dövlətin verdiyi o ittihamları hətta bəziləri özünü müxalif etdi, hesab edən insanlar doğru saymağa başladı. İstərdim ki, bu məsələlərə də bir hər iki hadisəyə bir sizin Milli Şura rəhbəri olaraq qiymətinizi öyrənək. Bilirsən, həbsdə olan adamlarla bağlı hakimiyyətin yaydığı məlumatlar etimadsız məlumatlardır. Bunu Mehman Hüseynovdan bağlı olan hadisələrdə bir daha əyanı şəkildə təsdiq etdi. Adam həbsdən çıxandan sonra keçirdiyi mətbuat konferanslarında buna açıq münasibət bildirdi. Ona görə də əlbəttə hakimiyyət öz maraqlarına uyğun, düzüb qoşduğu, nə bilim, köhnə lentlərdən quraşdırdığı bir şeylər deyə bilər. Bunu mən istisna etmirəm. İkinci bir baxımdan məsələnin kökündə Taleb Ağırzadənin nə deməsi yox, necə həbs olunması dayanır. Yəni, bizim Taleb Ağırzadəni və onunla birlikdə həbs olunmuş Nardaran məhbusların müdafiə etməyimiz onunla bağlıdır ki, bu adamların haqdan qurama bir iş, hakimiyyət tərəfindən yazılmış bir ssenari əsasında həbs olunublar. Və bu ssenarinin gedişində 6 nəfər Azərbaycan vətəndaşı qurban verilir. Hakimiyyət tərəfindən, Daxili İşlər Nazirliyi orqanları tərəfindən, ikisi polis olmaqla 6 nəfər Azərbaycan vətəndaşı güllələnir ki, ictimaiyyətə güya burada radikal İslamçıların konstitusiyon quruluşu devirib, ölkədə İslam dövləti yaratmaq cəhdləri barədə deməli, informasiyaları cəmiyyətə yedirdə bilsinlər. Mən onların bütün məhkəmə prosesində iştirak eləmişəm. Orada nələr törədilməyib? Orada bilirsən, o 6 nəfərdən biri, deməli, əməliyyat keçiriləndən sonra orada həbs olunan adamları maşınla polis bölməsinə gətirəndə həmin maşında avtomatın qundağı ilə döyülərək öldürdü. Bəli, Bünyatov qardaşlarından biri. 20 nəfər şahid orada təsdiq edilir. İkinci bir tərəfdən, Daxili İşlər Nazirliyinin məlumatında ölənlərin sayının 7 nəfər olduğu göstərilirdi. O 7-ci bilirsiniz kimdir? O Abbas Hüseyn idi. Bəli. Yəni, Abbas Hüseyn o öldürülənlərin arasında olmalı idi. Və onun diriləcəyinə, yəni o elə vəziyyətə salınmışdı ki, onun diriləcəyinə heç bir ümid yox idi. Ona görə də Daxili İşlər Nazirliyi 7 nəfər vermişdi birinci məlumatda ölənlərin sayın. İnancından aslı olmayaraq onlar Azərbaycan vətəndaşlarıdır. Və biz haqsızlığa düçar olmuş, hakimiyyətin qurduğu oyunlar nəticəsində həbs edilmiş, hakimiyyətin çizdiyi ssenarilərlə
keçirilən saxta əməliyyatlar və saxta məhkəmə prosesində cəza almış, etmədiyi əməllərə görə cəza almış vətəndaşları milli kimliyindən, cinsiyyət fərqindən, iman fərqindən, yəni dindar ya ateist olmasından fəasli olmayaraq biz onları müdafiə etməliyik. Onlar bizim vətəndaşlarımızdır. Və bu insanların, ola bilər ki, mən onların, məsələn, mən Tale Bağırzadə ilə yalnız məhkəmədə görüşmüşəm. Elə bir asudə vaxt olmayıb ki, mən onunla görüşüm, qabaq-qabağa oturum, onun fikirləri ilə mən tanış olum. Ancaq mənim gözümün qabağında olan odur ki, bununla haqdan şərləyib tutublar, buna böhtən atıblar, saxta cinayət işi ilə tutublar. Ona görə də biz onların siyasi məhbus kimi tanınmasında təkid edirdik və bu günləri ilk dəfə olaraq beynəlxalq təşkilatlarda onları siyasi məhbus kimi tanıdılar və biz, məsələn, mitinglərimizdə heç bir fərq qoymadan bütün siyasi məhbusların portretlərini qaldırmışıq, o cümlədən dini məhbusların portretlərini də qaldırmışıq. Hələ köhnə MTN devrində hakimiyyət bəzi spekulyasiyalar etməyə çalışırdı, nə bilim o IŞİD-in bayrağını qaldırırdı. Bir İslam partiyasından bir nəfəri göndərmişdi mənim yanıma, bir görüş yerində də orada aparaturaza yerləşdirmişdilər. Əslində nə idi? Bir nəzarətlərində olan bir, nə bilim, 500 nəfəri, 600 nəfəri mitingə göndərəcəkdilər. Onlar da orada təkbir deyəcəkdilər. Mənlə bu İslam partiyasının görəvlisinin danışığını da sənədləşdirib, bir sənədli film yaradıb, bunu dünyaya yayacaqdılar ki, Milli Şura İslamçılarla, radikal İslamçılarla əməkdaşlıq edir. Bütün bunlar hamısı hakimiyyətin oyunlarıdır. Biz ölkəmizi Avropa dəyərlərinin içərisində görürük. Avropa Birliyinin içərisində görürük. Avropa sərhədlərinin içərisində görürük. O sərhədlərin ki, orada hər kəsin özəl haqqı var, o cümlədən dindarların da özəl haqqı var. Yəni biz şəriət devlətidir, nə bilim, o birisidir, bu birisidir, belə şeylərdən uzaq adamları və Milli Şuranın nəinki belə hədəfi, heç belə yanaşması, belə düşüncəsi də yoxdur.